Son günlər ölkəmizdə vegan restoranların açılması ilə bağlı təkliflər irəli sürülür. Məlum məsələdir ki, xarici ölkələrdə bu tipli restoranlar artıq müəyyən müddətdir ki, fəaliyyət göstərir. Bəs maraqlıdır, ölkəmizdə vegan restoranların açılması fikri sakinlər tərəfindən necə qarşılanır? Vegan restoranların açılması ilə bağlı təkliflər irəli sürülür. Bu təklifə sizin münasibətiniz necədir? Ümumiyyətlə, istəyərdiniz belə bir restoranlar olsun? Bəli, mən özüm vegan deyiləm, ancaq vegan restoranların olmağı da yaxşı olardı. Çünki hər kəsin şəxsi seçimi var. Bəzi insanlar, məsələn, ət yemir, vegandır. Yəni, mən onların fikrinə hörmətlə yanaşam, məncə açılmağı yaxşıdır. Bəs siz necə, vegan olmayan biri olaraq maraqlı gələrdi, gedərdi səmin restoranlara? Əlbəttə ki, mən gedərdim də yeməkləri, təamları da dadmaq istəyərdim, çünki ətsiz yeməyin də dadına baxmaq istəyərdim. Müsbət qarşılayırıq, vegan restoranlara hədiyirik. Bəs açılsa gedərsiniz? Bəli, gedərik. Özünüz vegansız? Deyiləm, ancaq onların yeməklərini yiyib bəyənirəm. Bəli, gəlir son tendensiyalarla bağlı, yəqin ki, yəni ehtiyac var ki, tələbat var ki, açılır. Vallahi nə deyim? Yaxşı olar məncə. Bəs siz açılsa, gedərdiniz həmin vegan restoranlara? Gedərəm. Niyə də olmasın? Yaxşı. Çünki ölkəmizdə vegetarian insanlar çoxdur. Ət və digər məhsullardan istifadə eləməyən insanlar, tərəvəz qidalarından daha çox istifadə edən insanlarımız var. Ayrıca restoranların olması və seçimin daha çox olması məncə böyük bir üstünlük olar. Vegan qidalanmanın əsas prinsipi heyvan mənşəli bütün qida məhsullarından imtina etməkdir. Veganlar heyvanların hüquqlarına hörmət etmək və ətraf mühitin qorunmasına töhfə vermək məqsədilə bitki əsaslı həyat tərzini seçirlər. Vətəndaşların əksəriyyəti vegan restoranların açılması ilə bağlı təklifləri müsbət dəyərləndirir. Belə ki, heyvan mənşəli məhsul istehlak etməyən bu insanları nəzərə alacaq bir addımın atılması təqdirə layiq hesab olunur. Sözsüz ki, vegan insanlar getdikləri ölkələrdə də öz inanclarına uyğun şəkildə qidalanmağa üstünlük verirlər. Turizm məsələləri üzrə ekspert Ceyhun Aşırov bildirir ki, Azərbaycana gələn vegetarian turistlərə uyğun qidaların təklif olunması həmin şəxsləri yaxud turist qrupunu məmnun etmiş olar. Son dövrlərdə daha çox biz trendləri görürük ki, müxtəlif yoga və yaxud da retreat qrupları müxtəlif yerlərə səyahətlər edir, bir yerlərdə yığışırlar və s. Görünür ki, onların arasında da, yəqin ki, onların arasında da bir çoxları vegandır. Artıq mən inanıram ki, buna tələbat artarsa, buna müvafiq olan belə deyək də, biznes strukturlar da cavab verəcək və buna müvafiq də vegan restoranlar da biz tələb artarsa, biz onu da müşahidə etmiş olacağıq. Ekspert qeyd edir ki, turistlərin zövqlərinə, tələblərinə uyğun nə qədər biznes subyektləri açılarsa, biznes baxımından o qədər əlverişli olar. Eyni zamanda həm də müştəri məmnuniyyəti baxımından da belə deyək də, yaxşı sayılar ki, bu məqsədlə, öz turistik məqsədlə ölkəmizə gələn qonaqlar həm gəzməklə, səyahət etməklə, həm də necə deyərlər, qidalanmasını da rahat bir şəkildə təmin etmiş olar. Bir sözlə, vegan restoranların açılması turizm sahəsinə iqtisadiyyat baxımından öz töhfələrini verə bilər. Leyla Səməndər, Cuma Kazımov, Yeni Azərbaycan TV.